dünyaca məşhur, Azərbaycanca bilinməyən bir dahidən söhbət açacağıq. Lətif Vəliyev. Bura qədər biraz eşitmişik bu adı. Əminəm ki, bundan sonra daha çox eşidəcəyik. Çünki istəyirik bugün real izimiz olaraq araşdıraq görək, mahiyyətcə repressiya olunmuş bu dahimiz kimdir? Bugün real izim olaraq bayrağımızın 3 müqəddəs bucağından müzakirəyə çəkəcək Lətif Vəliyevi. Türkçülük bucağında Profesör Adil Qeybulla, müasirlik bucağında şair esteist Qüsmət Rüstəmov. Adil müəllim, Lətif Vəliyev faktı Azərbaycan ümumiyyətlə dünya tibbi üçün nəyi ifadə edir? Əgər biz onun ömür yoluna nəzər salsaq, yəni onun kifayət qədər normal bir təhsil olub, yəni Mişidə də olsa da Şuşada təhsil alıb, o vaxtı Şuşada təhsil yaxşı olduğumu valideynlər aparıb orada onu yəni məktəbə qoyublar və orada böyüyüb demək olar məktəbdə, orada təhsil alıb, ondan sonra Tibb Universitetinə daxil olub. Həmin dövrdə Azərbaycan Tibb Universitetinə kifayət qədər yəni səviyyəli alimlər çalışırdı və Lətif Vəliyev 3-cü kursdan artıq elmi tədqiqatlara başlayır və o dövrdə bu taun bilirsiniz ki, uzun müddət 19-cu əsrin sonu və 20-ci əsrin əvvəlinə qədər davam edən bəşəriyyəti lərziyə salan pandemiyalardan biridir. Dünyanın 4 karantin infeksiyasından biri kimi hamını qorxuzurdu və təbii ki, bu Lətif Vəliyevin bir gənc tələbi üçün diqqətini cəlb edir. O fəaliyyətə başlayır və düşünür ki, buna qarşı bir vaksin hazırlamaq mümkündür və o yəqin ki, bu araşdırmaları apardığına görə müəyyən nəticələr alır. Və nəticələr və bu hamının diqqətini cəlb edir. Artıq o dövrdə elə bir vəziyyət yaranmışdı ki, 170 mindən çox həmin Justinian taunundan, hansı ki, bəşəriyyətin ilk pandemiyasıdır bu, Yersinia pestis adlanan bakteriya tərəfindən törədilir və çox infeksion bir xəstə idi. Yəni, o mikrobla işləmək özü də həyati risk idi o dövr üçün. Təsəvvürün, dərman yox, vaksin yox və insan bu ilə işləyir. Yəni, bu həm fədakarlıq tələb edirdi, digər tərəfdən də təbii ki, elmi biliklər, zəka tələb edirdi və Lətif Vəliyevdə görünür ki, bunların hər ikisi vardı və ona görə də bu nəinki SSR-nin, hətta dünyanın diqqətini cəlb eləmişdi. Bütün dünyada, çünki o vaxtı həmin taun Britaniyada da yayılmışdı, orada da xeyli ölənlər, Avropa ölkələrində. Hələ ilk o Justinian taunu Bizantiya imperiyasından, Aralıq dənizi sahil ölkələrindən, Avropada, ayrı-ayrı ölkələrdə əhalinin 1/5-ni, 1/4-ni məhv etmişdi. Yəni bu bəşəriyyəti doğrudan da həmişə qorxuya salan bir pandemiya kimi, əlbəttə Lətif Vəliyevin gənc bir tələbənin bu cür uğurların nail olması və fəaliyyəti dünyanın diqqətindən qaçmamışdı. Məsələn, təsadüfi deyil ki, Qərbdə müxtəlif qəzetlərdə, Kanadada, Amerikada, Almaniyada yazırdılar ki, Şərqin İbn Sinası yenidən doğuldu. Yəni, bu şəkildə bu dünyanın diqqət mərkəzində idi və bunu dünya da izləyirdi. Dünya da izləyirdi və həmin Lətif Vəliyev artıq müəyyən nailiyyətlərə deməli, imza atandan sonra 32-ci ildə, 22 yaşı bunun olanda, Bakıda mikrobiyoloqların konferansı keçirilir, orada çıxış edir. Çıxış edəndə orada həm bu taunla bağlı, həm vaksinasiyayla bağlı, onun perspektivlərlə bağlı məlumat verdikdən sonra həm də deyir ki, deportasiya olunmaq millətə xəyanətdir, yəni ayrı-ayrı millətlərin deportasiyası olaraq xəyanətdir və bu aspektdə bir çıxış sərgilir təbii ki, bu çıxış həmin dövrdə repressiyaların artıq vüsət aldığı bir dövrdə SSRİ KQB-sinin nəzərindən yayına bilməzdi. Amma sonraki ədəbiyyatlarda qəribə bir gedişlər eləyiblər. O el dilində ilanı Seyid Əhməd Əli ilə tutmaq deyirlər də buna. Alekseyev adında bir çekist olur, hansı ki bu Bağırovun kadrı olur. Sonra Bağırova məktub göndərir ki bu Saratovdan. Siz Lətif Vəliyevi qorumağı bizə tapşırdınız, amma biz bunu bacarmadıq. Biz ruslar öldürməmişik Lətif Vəliyevi. Lətif Vəliyevi Azərbaycandan gəlmiş, Tibb Universitetindən gəlmiş, bilinməyən adamlar öldürüblər. Necə olur ki, bütün hər şeyi araşdırıb tapan, tapmasa da bir don geyindirən bir SSR-i bilmədi ki, Lətif Vəliyevi kim öldürdü?
Hətta buradan onu kimlər aparıb Saratova? Niyə məhz Saratova? Bu məsələlər də vardı. Və Bağırov da gəlir, tibb universitetində 34-cü ildə Lətif Vəliyevin vəfatından sonra bir konferans keçirilir. Bağırov da orada gəlir, peşman-peşman oturubmuş filan bəsməkan. Nəsə, bunlar biraz mənə aydın deyil. Yaxşı olardı ki, indi araşdırılsın. Heç bəlkə ermənilər öldürüb Lətif Vəliyev. Bilmirik. Ədəbiyyatlar nə deyir? Bizim oxuduğumuz Town romanında Doktor Rio olur da orada. Onun bir gözəl bir obrazı var da, o bildiyimiz klassik doktor bir obrazı var. Biraz da ironik tərəfi var filan, amma yəni hər bütün tərəfləri ilə Lətif Vəliyevi bir ədəbiyyat qəhrəmanına çevirmək, hansı ki bunu tale özü qəhrəmana çevirib, ədəbiyyat qəhrəmanına çevirmək necə olar səncə? Əlbəttə maraqlı olar. Əvvəl onunla başlayaq ki, ədəbiyyat və viruslar, ədəbiyyat və pandemiya, belə deyək də, bu cür məsələlərə yanaşma indiki dövrdə, indiki elmdə interdisiplinar deyirlər də, sahələr arası, təlimlər arası metodlar çox geniş yayılmağa başlayıb, bu cür araşdırmalar. Yəni, tutaq ki, tibdən ədəbiyyata baxmaq, iqtisadiyyatdan ədəbiyyata baxmaq, belə kitablar yazılır. Tutaq ki, 19-cu əsr fransız romanında personajların iqtisadi vəziyyəti nətərdir, yaxud içərisində xəstə, həkim münasibətləri olan əsərlərdə bir tibb işçisinin, tibb professorunun baxışı necə olar? Bunlar, bu nümunələrdən biri də məsələn John Ross'un kitabıdır. John Ross'un deməli Shakespeare'in titrəməsi Orwell'in Özgürəyi adlı bir kitab yazıb John Ross. Kanadalı həkimdir, Harvard tibb universitetində dərs deyir. Və o çox maraqlı bir, yəni ilk dəfədir ki, bəlkə də bir tibb mütəxəssisi, həkim. Bədii mətnlər və onların müəllifləri olan müəlliflər haqqında belə deyək, interdisiplinar bir araşdırma aparıb və burada çıxan nəticələr çox maraqlıdır. Məsələn, Shakespeare'in sonetlərinin hamısında çox saylı, belə deyək də, o cinsi yolundan keçən xəstəliklərə eyhamlar var və oturub onları araşdırır ki, bugünkü tibbi terminologiya ilə o xəstəlik nəyə uyğun gələ bilər. Və çox saylı belə Miltonun kör olmağından danışır, Orwell'in özgürək krizlərindən danışır, James Joyce'un dəri zöhrəvi xəstəliyə tutulmağının, Kafkanın vərəm olmağından bəhs edir. Bir başqa nümunə, deməli, Susan Sontag'ın xəstəlik metafora kimi Gits və onun belə deyək, sənətdə işlənmələri, belə bir məzmunda kitab yazıb. Bu çox ciddi məsələdir, ha. Mən Adil bəydən də rica eləyəcəm. Buraya həmin o təlimlər arası, sahələr arası bir yanaşma eləyək. Viruslar metafora kimi. Bəli. Metafora kimi olanda orada tamamilə ahəngin dəyişir. Romantizm işə girir, işə qarışır. Hətta Lətif Vəliyevin faciəvi taleyində də romantizm girib işə. Yəni, onun bir nakam taleyindən bir ağlaşma düzətmişik. Amma heç kəs başa düşməyib ki, Lətif Vəliyev kimdir? Tanımırıq. Amerikada deyirlər ki, Şərqin İbn Sinası doğulub. Rusiyanı qınayırlar ki, siz necə bir dövlətsiz ki, seslərini də o boyda alimə sahib çıxa bilmədiniz. Amma biz onu tanımırıq. Bir ağlaşma düzətmişik. 22 yaşında öldü, evlənməmişdi. Yaşasaydı 200, nə bilim, neçə yaşı olacaqdı, filan filan. Bilmirik. Bax, həmin bu metafora kimi. Bəli. Buyur. Son təqdəməli özü döş xərcəngi olandan sonra qərara gəlir ki, ümumiyyətlə, ədəbiyyatda işlənən xəstəliyin, təkcə ədəbiyyatda yox, həyatımızda ümumiyyətlə, metafora kimi bu necə işlənir? Yəni, belə qərara gəlir ki, razılaşmamış, yəni belə deyək, üzərində razılığı olmayan, sükutla üstündən kesilən ən belə əsas şey odur ki, adətən xəstəyə, onun xəstəliyi haqqında informasiyanı verməmək, onun üstündən necəsə ötüşdürmək. Və çalışır ki, bu dekonstruktiv metodundan çalışsın ki, bu niyə belədir? Ədəbiyyatda bunun izlərini axtarmağa başlayır və fikirləşir ki, bu romantizm dövründən qalan bir romantik xəstəlikdir. Nədən ibarətdir o? Məsələn, o Stendhalin bir romanı əsasında araşdırma aparır və görür ki, Stendhalin romanında ana öz oğlunun xəstəliyi haqqında başqalarına danışanda çalışır ki, onun haqqında xəstəlik kimi danışmasın, nəsə ümumi uzaqda baş verən bir şey kimi danışsın. Yaxud Kafkanın o məktublarından, gündəliklərindən üzə çıxardır ki, ölümündən 3 ay qabaq dostuna yazdığı məktubda Kafka deyir ki, bu sanatoriyada heç kim mənə nə baş verdiyi haqqında heç nə demir. Sanki nəsə belə bir ümumi razılığa gəlmişcəsinə susurlar.
Və Byron'dan bir maraqlı misal gətirir ki, Byron'un vərəm olan bir dostuna yazır ki, mən də arzum vərəm olmaqdır. İstəyirəm mənim xəstəliyimin, xəstə yatağımın üstündə qadınlar ağlayanda onların solğun çöhrələrinə baxım. Belə romantizə eləmək məsələni və bir addım da o tərəfə getirir. Susan Sontag yazır ki, bugünkü bizim bu manikenlər, modellər dünyasında, yəni artıq 20-ci əsrin 60-70-ci illərindən söhbət gedir, arıq qadın obrazı da həmin o romantizm dövründəki solğun çöhrələrin davamı kimidir ki, bir stereotip yaradıb. Və bu xəstəlik metafora kimini bir indi bəlkə də Lətif Vəliyev mövzusunu o yerdən bağlaya bilərik ki, ədəbiyyatdan çıxandan sonra Susan Sontag deyir ki, artıq ictimai həyatda, ictimai siyasi həyatda xəstəliyin o metaforalarından qarşı tərəfi ittiham eləmək kimi istifadə olunmağa başlayır. Məsələn, necə nasistlər yahudilər haqqında deyirlər ki, onlar bəşəriyyətin xərçəngidir. Xərçəng, xəstəlik kimi artıq burada ictimai siyasi qarşı tərəfi, tərəf müqabilini ittiham metaforasına çevrilir. Bundan başqa bir də üçüncü... Əvvəlcə deyirlər vərəmidir. Vərəmidir. Daha sonra, daha da o vəhşiləşəndə deyirlər xərçəngidir. Artıq kəsib atmaq lazımdır. Bu da ciddi məsələdir. Xəstəliyin reaksiyası, cəmiyyətdə doğurduğu effekt. Məsələn, bugün koronavirus Azərbaycan cəmiyyətində hansı effekti doğurdu? Nəyi dəyişdi? Bizim təfəkkürümüzdə nələrsə dəyişdi mi ictimai həyatımızda, cəmiyyətimizdə? Siz bayaq çox düz qeyd etdiniz ki, biz ayrı-ayrı olmuş hadisələri bir stereotipdə həmişə təqdim edirik və o stereotip beynimizə oturur, sanki ondan çıxa bilmirik, onun hüdudlarından. İnsan müəyyən bir yaş yaşayır və o yaşda öz imzasını tarixə qoyur. Ondan sonraki yaş artıq statistikadır. Və Lətif Vəliyevin də həyatı, yəni Azərbaycan tarixi üçün şərəfli bir həyatdır və hesab edirəm, qürur verici bir həyatdır və biz onun üçün araşdırmalıyıq. Təbii ki, onun şəxsi faciəsi də araşdırılmalıdır. O bir repressiya qurbanı kimi. Sən orada iki aspekt, ya dövləti qətil, siyasi qətil, və yaxud da ki, fərdi ermənilərin bəli ola bilər. Çünki həmin dövrdə Azərbaycan Tibb Universitetində, Azərbaycan hakimiyyətində çoxlu erməni əsrli adamlar vardı. Onlar bizim ziyalılığa bir-bir sıradan çıxarırdılar. Bizim... Deportasiya da həmin vaxt olmuşdur. Bəli, bəli. Onlar bizə məsələn, hər... bunun deportasiya söhbətindən sonra oldu bu repressiya? Bu deportasiya söhbəti, məsələn, bu iki aspekt. Əgər bu deportasiya söhbəti olubsa, deməli bu milli vətənpərvər bir ziyalı olub. Ümumiyyətlə, bu cür adamlar adətən milli vətənpərvər insanlar olurlar. Bu şəxs təsəvvür edin ki, bu qədər tədqiqatlar aparıb, o tauna yoluxmayıb. Onun özü göstərir ki, kifayət qədər onun təhlükəsizlik tərəflərini, ondan qorunmaq məsələlərini dəqiq bilib və sabatlı bir insan olub. Və belə bir çıxışı mikrobioloqların konferansında o deportasiyanın millətlərə xəyanət olmasını əslində SSR-nin o vaxt aparılan deportasiya siyasətinə bir etiraz kimi dəyərləndirmək olar. Getdikcə şöhrəti artan, tanınan, dünyada artıq izlənilən bir ziyalının bu cür çıxış eləməsi SSR-i KQB-sinin nəzərindən qaça bilməzdir və hesab edirəm ki, bu iki aspektdən araşdırılmalıdır. Bu ya siyasi bir qətildir, yaxud da ola bilər ki, həmin ermənilərin, digər bizim millət göz götürməyənlərin. Yəni, bu təsadüf deyil. Təsadüf olsa buna çağırdılar, sübut eləyərdilər ki, bunların günahı yoxdur. Amma bunun dövləti qətl olma ehtimalı da çox yüksəkdir, açığı. Siz diqqət edin, hadisədən onun 34-cü ildə Saratovda, artıq 1700 Saratovda adam ölmüşdü bu. Lətif Vəliyev ora gedəndə və təsəvvür edin ki, o gedəndən sonra xeyli insanlar orada xilas eləyir. Xeyli insanları xilas edir və hərbi sənaye kompleksində zəhərlənir. Ondan bir az qabaq MI6-nın, siz bilirsiniz ki, bu Birləşmiş Krallığın, Böyük Britaniyanın bəli, çox bəli. Nüfuzlu bir dünyanın tədqiqat mərkəzidir, yəni milli istihbarat sistemidir. Və bu həmin polkovnik bizim KQB-ni xəbərdar eləyir ki, ona qəsd etmək istəyirlər. Yəni bu qəsd planlı qəsddir. Onun izini
artıq məlumatlar var. Niyə görə Mİ6 bunu izləyir? Çünki Britaniyada da taun epidemiyası yayılmışdı. Orada da ölənlər vardı. Onlar bunun fəaliyyətində çox maraqlıydılar ki, heç olmasa bunun uğurlarından öz ölkələrini istifadə etsinlər. Ona görə də bunu araşdırırlar. Onlar görürlər ki, buna qarşı qəsd hazırlanır. Yəni, bu real bir faktdır. Həmin məlumat ötürülür SSRİ KQB-sinə, lakin onun etinasız yanaşırlar. Bunun özü göstərir ki, onlar da o məlumatdan xəbərə niyə tədbir görməyiblər? Tədbir görülməyib. Tədbir görülməyibsə, deməli, bu məsələ hansısa formada burada maraqlar olub. Və onu qətlə yetiriləndən sonra baş verən hadisələr, onun Saratovda buraxmır cəmaat, onu özlərin fəxri xiyabanında dəfn eləyir, böyük ehtiramla və s. Sonra naməlum adamlar tərəfindən onun bütün qəbri dağıdılır, təsəvvür eləyir. Sonra gəlir naməlum adamlar onun İmişlidə Məmmətli kəndindəki evinə, orada bütün əşyalarını yandırmağı tələb edirlər, qorxuzurlar valideynlər. Həmin dövrdə repressiyalan müsət aldığı vaxtda valideynlər. Onun anası öz şəklini öz sinəsində gizlədib saxlayır. Yeganə ondan qalan o şəkil olur. Bütün bu hadisələrin məcmu təhlili göstərir ki, bu bir planlaşdırılmış qətildir. Və biz bunu dövlət olaraq araşdırmalıyıq, iznə düşməliyik və növbəti repressiyalardan biri kimi. Hər halda bu bir təqdimatdır. Dövlətin bir təqdimatı, yəni Azərbaycanın ayrı-ayrı ziyalıları bu şəkdə ilk demokrati dövləti quran millətdir. Bu cür ziyalıları bəşəriyyətə təqdim edən millət niyə görə biz bu araşdırmamalıyıq? Bəlkə həmin Lətif Vəliyevin bir vaxtlar Yustinyan Taunun əleyhinə hazırladığı vaksinlərin tərkibindən götürüb bu koronavirusa nəsə eləmək olur? İndi mən ona gəlmək istəyirdim. Yəni, bu vaksin məsələsi, təbii ki, o dövrdə biotexnologiyanın, molekulyar biologiyanın bu inkişaf səviyyəsi yox idi. O dövrdə Lətif Vəliyevin hazırlaya biləcəyi vaksinlər sadəcə olaraq bilis ki, Yersinia pestis bakteriyada o DNT tərkibli bir deməli, mikroorqanizmdir və onun mutasiyası və digər formaları çox nadir olur və o baxımdan da o ya canlı zəiflədilmiş vaksin hazırlayıb, yaxud da inaktiv vaksin hazırlayıb. O necə? Yəni, virus hüceyrə kulturasında çoxaldılır toxumada. Ondan sonra o ya fiziki vasitələrin, kimyəvi vasitələrin şu anın hansısa formada təsirinə inaktivləşdirilir. Amma öz formasını saxladığına görə immun sistemi onu tanıyır və ona qarşı əks cisimlər hazırlayır. Necə bu Çin vaksinində olduğu kimi. Bir də var canlı zəiflədilmiş vaksinlər. Onlar yəni o dərəcədə zəifləyirlər ki, orqanizmə düşəndə replikasiya olunmaq qabiliyyətini itirirlər, artıb çoxalmaq. Və təbii ki, onlar da immun sistemi onları görür, əks cisimlər hazırlayır və aktiv immunizasiya prosesi gedir. Lətif Vəliyevin hazırlaya biləcəyi vaksinlər bu iki kateqoriyadan olub. Sadəcə olaraq, bəli, o koronavirus haqqında da məlumat verib. Bilirsiniz ki, həmin dövrdə koronaviruslarının insan dolması hələ müəyyən edilməmişdi. Bu, 65-ci ildə müəyyən edildi. Bu, heyvanlardan insana transfer eləmiş virusdur. Zooantroponik virusdur. Və onun insanlarda amma 40 növü var. Yəni, o 40 növün haqqında məlumatlar olub ki, belə bir virus da var, taclı virusdur və s. Əlbəttə, bu cür alimin gələcək tədqiqatları təbii ki, daha geniş ola bilərdi. O, müəyyən bir istiqamətin əsasını qoya bilərdi. Elm elədi ki, bütün bizim hərəkətlərimiz, fəaliyyətimiz amma stereotiplərləndir. Bax, o dahi adamlar o stereotiplərdən kənara çıxa bilir, onu görə bilir, onu dağıda bilir və s. Yəni, bu cür adamların təbii ki, bu elmdə yeniliklər eləmək şansı çox böyük olur. O baxımdan da hesab edirəm ki, bəli, biz böyük bir nailiyyətlərimizi itirmişik, həm də Lətif Vəliyə bitirməklə və indiki pandemiyanla mübarizədə də ola bilər ki, hansısa yeni bir yanaşmanın əsasını qoya bilərdi o. Sizcə koronavirus haqqında informasiyalar onun elmi işində olubdur. Bu dəqiq məlumatdır, yoxsa? O taclı virus haqqında məlumat verib, bəli. Taclı virus, o koronavirus o vaxt mövcud olub. Siz bilirsiniz ki, bütün onun kitabı çıxan vaxtda, özür istəyirəm doktor, kitabı çıxan vaxtda onu saxlayıblar, kitabı məhv eləyib. Bəli, kitab məhv olub. Kitab ola bilər. Onun kitabı məhv olunub, hər şey məhv olub. Təəssüflər olsun ki, o vaxtı biraz ailə üzvləri də yəqin çox qorxuzulub, olan gərək gizlədib saxlayardılar. Bilirsiniz, nə qədər onu aradan qaldırsalar da bu məlumatları və s. məhv etsələr də, istənilən halda şahidlər var, istənilən halda müəyyən izlər var, bunların əsasından çox şeylərə gəlib çıxmaq mümkündür.
Və hesab edirəm ki, bu araşdırmaları nə qədər biz tez başlasaq, nə qədər effektiv başlasaq, bir komissiya yaratsaq, o qədər yaxşı olar. Və çox şeyləri də məntiqlə ortaya çıxartmaq mümkündür. Bir fakt, başqa bir faktın ortaya çıxarır həmişə. O baxımdan da koronavirus haqqında onun məlumat verməsi tam real görünür. Bu virusların əksəriyyəti, istər SPID, yəni AIDS virus, HIV virusu, insan immuno defisit virusu, heyvanlardan bizə yaşıl meymunlardan keçib, koronavirus yarasılardan keçdiyi ehtimalını istənilən halda heyvanlardan keçib. Yəni, bu virusların da keçib, insana keçməsi bir başqa problemdir. Bu, insan artımına bağlıdır. İnsanlar artır, faunanı, floranı qırır, bunların konfliktləri yaranır, onların ətindən istifadə edir, yeni ənənəvi olmayan qidalanma. Bütün bunlar artıq virusların insana transfer eləməsinə gətirib çıxarır. İnsanlar yavaş-yavaş yaşlılıqları qırır, heyvanları qırır və bu konfliktlərlə biz yavaş-yavaş yeni viruslar əldə edirik, yeni xəstəliklər əldə edirik, yeni pandemiyalar və s. Düşünürəm ki, bu ilə bağlı Lətif Vəliyevin böyük bir tədqiqatları var. Həmin iqlim dəyişdiyi və insana onun təsiri ilə bağlı və bu qlobal istiləşməni, insan artımını, yəqin ki, bu araşdırmaları aparıb, düşünüb. Çünki adətən bu cür mind capacity deyirlər, ağlın həcmi olan adam bu məqamları düşünüb. Düşünüb ki, niyə görə biz bu pandemiyalarla üz-üzəyik, niyə görə insanlıq bunlarla üz-üzə gəlir, öhdəsindən gələ bilmir və s. Bu məsələləri də o araşdırıb və hesab edirəm ki, bunun özü də bugün dünya alimlərinin aciz qaldığı böyük bir problemi, yəni bu qlobal istiləşmə və iqlim dəyişdiyi məsələsini hələ 22 yaşında, yəni 30-cu illərdə bu araşdırıb bu şəxs. Yəni, bu gənc bir insan və hesab edirəm ki, bunun adının həm əbədləşdirməsi, həm tarixi. Biz, məsələn, heç nə, SSR-i, KGB-si hər şeyi itirib, amma MI6-da, Kanada-da, Amerikada dosyələr, arxivlərdə qalıb onun haqqında və kifayət qədər məlumatlar qalıb. Biz nə bilirik ki, o məlumatlar, məsələn, bugün MI6-da onun kitab haqqında yoxdur, başqa şeylər yoxdur. Araşdırılsa tapmaq olar. Bəli. Araşdırılsa tapmaq olar, işə ədəbiyyat qarışmalıdır. İstənilən halda, əgər siyasət müxtəlif dövrlərdə hər hansı bir şəxsin və yaxud da ki, hadisənin unutdurulması üzərində bir işlər görürsə, orada da öz uydurma ədəbiyyatını işə salır, amma gerçək ədəbiyyat onu yaşadır. Lətif Vəliyevin bir anlıq bu ədəbiyyatın sehrinə qapılıb geçsək, gələcək üçün biz nişan versək, hansı obraz onu gedib araşdırıb tapa bilər? Komissar Meqre mi, Puarot mu? Bayaqdan professorun danışdıqlarından da əslində gözümüzün qabağına, məsələn, Sovet dövrü, repressiya, deportasiya mövzularının işləndiyi çox kifayət qədər maraqlı bir belə axtarış motivli romanın sanki belə deyək də səhnələri gözümüzün qabağından gəlib keçir, düzdürmü? Yəni elə bil ki, bir personaj 21-ci əsrdə COVID-19 pandemiyası dövründə başlayır virusların tarixçəsini axtarmağa, araşdırmağa ki, bundan bağlı hansı tədqiqatlar olub hələ ötən əsrin əvvəllərində və birdən-birə məlum olur ki, öz zamanını qabaqlamış öz həm yerlisi var və ondan bircə foto qalıb. Bir fotonun arxasınca düşüb onun tarixçəsini yenidən yazmaq istəyir. Roman mövzusudur da, hazır roman mövzusudur. Hətta mən biraz da kesim, xoşuma gəldi. Biraz da deyərəm ki, hətta Netflix üçün yaxşı da serial belə deyək ki, imkanları da var. Belə romanlar çoxdur. Yəni haqqında informasiyanın az olduğu adamların həyatını bədii yolla, təxəyyül yolu ilə bərpa eləmək. Bəli. Bu cür şeylər çox olub. Məsələn, tutaq ki, Holokost faciəsindən sonra orada başına müxtəlif faciələr gəlmiş, itmiş, çox ciddi amma tədqiqatları olan, əsərləri olan adamlar haqqında artıq indi üçüncü nəsil deyirlərdən, o üçüncü nəsil həmin o dövrü araşdıran adamlar belə bir qənaətə gəlib çıxıblar ki, əgər əlimizdəki faktlar azdırsa həmin adamlar haqqında, çünki artıq üçüncü nəsildir, ikinci nəsildə sıradan çıxıb, biz həmin o boşluqları bədii ədəbiyyatın təxəyyülü gücü ilə doldura bilərik. Buna post-yaddaş ədəbiyyatı deyirlər, post-memory araşdırmaları. Yəni, ədəbiyyatda belə şeylər var və bu, mən də razıyam ki... Yox, çox normaldır. Əslində, məsələn, biz real baxsaq Mixailo bir filmlə, hansı ki, daha illər sonra İkinci Dünya Müharibəsindən bir qəhrəman kimi çıxıb gəldi. Və yaxud da ki, Nəsimi, ruhu şad olsun İsa Muğannanın
həmin o Nəsimi filmindən, Məhşərdən biz tanıdıq da Nəsimini. Nəsimini biz hardan bilirik ki? Lətif Vəliyevin real bir həyatı var. Yəni, konkret faktlar var orada da. Bu faktları biz götürə bilərik. MI6-dan İngiltərə ilə Azərbaycanın çox yaxşı münasibətləri var. Və bu, xüsusilə repressiya prizmasının olduğu üçün dünyanın özü də maraqlı olacaq və həmin dövrdə bir şey qeyd etmək lazım ki, bütün dünya, Amerika, Kanada, Almanya sizin ittiham edir ki, siz onu qoruya bilmədiniz. Belə bir insanı qoruya bilmədiniz və bu ittiham həm də bir müəyyən eyham idi o vaxt ki, yəni bu qoruya bilmədiniz, deməli, marağız oldu qoruya bilmədiniz. Və araşdırıb, niyə ortaya çıxarmadınız ki, niyə baş verdi bu, kim zəhərlədi bunu, nədən oldu? Bu cür insanlar tək özləri üçün, bir ölkə üçün, bir millət üçün yaşamır. Bunlar bəşəri şəxslərdir və şəriət üçün yaşayan şəxslərdir. Və bu cür şəxslərin fəaliyyəti niyə araşdırılmasın? Lətif Vəliyev zəhərlənir, yəni kimlərsə tərəfindən, bilinmir. Yəni bizdə olan fakt budur ki, zəhərlənib və ölübdür. Şair dünya ədəbiyyatını biz konseptual oxumuş bir müəllif kimi kimə bənziyir ədəbi qəhrəman olaraq? Yəni, konkret ədəbi qəhrəman, biraz yəni deyir, bəyək bəlkə də əvvəldə xatırladığımız biraz kimi... Biraz Kafka ilə yaxınlıq Kafkanın, hə, o, yəni özünün keçirdiyi xəstəlik baxımından, zəhərlənmə baxımından, ömrünün son dövrləri baxımından, hə, əlbəttə, Kafka ümumiyyətlə bütün ömür boyu xəstəhal bir adam gənclik olub. Gənclik. Gənclik, həm də gənc olub, hə, xəstəhal bir adam olub, amma o obrazında biraz əmin o belə deyək, necə deyirlər, o idealist və elmin o həqiqəti. O mənada bəlkə də Kaminin otağındakı həkim Riyoyə ki, orada bir şərti Oran şəhəri təsvir edir Kamiu. Həmin Oran şəhərində Taun vəbasına qarşı idealist belə deyək, həkimlərin mübarizəsindən bəhs edir. Təbii indi bunun bir ictimai siyasi qatı da var, çünki orada Taun həm də faşizmin belə deyək ki, metaforasıdır. Faşizmin metaforası kimi təsəvvür edir, amma maraqlı başqa obrazlardan birində ağlıma gəldi. Məsələn, o xalera günlərində eşq Markesdə. Markesdə artıq xəstəliyin obrazı sevgi ilə eyniləşdirilir. Bizim ədəbiyyatda da yer gəlmişkən, məsələn, Əli Kərimin şeiri var, məşhur, deyir ki, həkim ki, yeri gəldi, gəlmədi, girdi xəstənin qılığına, nəsə pısıldadı dostların qulağına, onda ey həkim, salam əleyküm. Yəni, Azərbaycan dövlətində işləyən, Yusif Səmədoğlunun qətl günündə o iki planda da xəstə obrazı, həm müasir dövrdə, həm o Qazaxda təsvir edildiyi bir xəstə obrazı var. Bunlar əslində, yəni, ədəbiyyata bu cür, belə deyək, tibdən baxıb, bunları araşdırmaq olar. Və bunların araşdırmasından çıxan ədəbi bədii qənaətləri də Lətif Vəliyev haqqında yazılması proqnozlaşdırılan yaxud hələ ki hipotez şəklində bizim dediyimiz o əsərdə istifadə oluna bilər. Yəni, bu cür də baxmaq olar. Ədəbiyyatçının indiki dövrdəki, xüsusilə müasir dövrdəki ədəbiyyatçı öz ədəbi bilgilərindən başqa sahənin bilgilərinə də heç olmasa informativ səviyyədə də vaqif olmalıdır və mənə gəlir ki, buradan yaxşı nəticələr çıxa bilər. Peyğəmbər işıqdır. Mən yaddaşa həm də bir əxlaq göstəricisi kimi baxıram. Sən keçmişində nələri xatırlaya bilirsənsə, onlardan ibarətsən. Həm də bir əxlaq olaraq xatırlanası dahilərdən biri qalıb ötən əsrin o tayında, Lətif Vəliyev, hansı ki onun qəbri də viranəyə döndü. Amma onun xatirəsini biz viranə eləməyək. Onu kimlər repressiya elədi, aşağı-yuxarı bizə məlumdur. Amma biz də bu şəxsiyyətləri unutmaqla repressiya eləyirik. Məncə, daha qansız repressiya elə budur. Özünüzə yaxşı baxın, elə bizə də.